Bismillahirrahmanirrahim. Herkesi salamlayıram ve bugün de İslam felsefesi mövzusunda söhbətimizi devam edirik. Bildiğimiz kimi söhbətimiz terminler, esaslı terminler felsefede ve məntiqdə işlenen esaslı terminler üzerinde gedirdi. Keçen dəfə bəzi terminlere işare etdik. Bugün de diğer esaslı terminlere işare edip ve bəzi felsefi meseleler hakkında söhbət edəcəyik. O terminlerden, esaslı terminlerden biri Ərəb termini ilə desək, Ərəb dili ilə desək, müştərəki mənəvi və müştərəki ləfzi, müştərəkülü mənəvi və Ərəb dilində laf əsası budur da, müştərəkülü mənəvi və müştərəkülü ləfzi və yaxud belə deyək, bir mənalı kəlmələr və yaxud da omonimlər. Omonimlər indi izah edəcəm. Yəni qısa sadə biz desək bəzi kəlmələr var ki, görünüşü və oxunuşu eynidir, amma mənaları fərqli. Bunlar omonimlər deyilir. Hamı bəlli deyən hamıya bu. Ki ərəblər buna müştərəkül ləfzi deyirlər. Və təbii ki, ərəb dili və yaxud ərəb elmi ədəbiyyatla tanış olanlar bilirlər. Bu çox işlənən terminlərdəndir ki, kəlmənin özündən də məlumdur müştərəkül ləfzi, yəni ləfz olaraq oxunuş və görünüş də bunlar oxşardılar, ləfz olaraq oxşardılar, amma məna olaraq fərqlidirlər. Və bu misallardan, bu qəbildən olan misallar çoxdur. Məsələn, bağ, məsələn, dağ. Bunlar bağ, yəni həm yaşanan yerə, həyət, böyük bir sahəyə deyilir ki, orada hər hansısa bir müəyyən bir insanlar yaşama imkanındadırlar. Bağ da, bağ evi, məsələn. Və yaxud da ki, bağ, yəni məsələn, ayaqqabı bağına da deyilə bilər, hər hansısa bir nəyisə bağlayan alətə də deyilə bilər, bağ. Baxın, yəni bağ olaraq, yəni həm görünüşü, həm oxunuşu tamamilə eynidir, amma mən bunlara omonim kəlmələr deyilir. Ki bu müştərəki ləfzi, yəni ləfz etibarıyla eynidir. Kəlmə etibarıyla eynidir, amma mənaları tamamilə fərqlidir. Məşhurdur bu, fars dilində bəzən şir kəlməsindən istifadə olunur, məşhurdur misallar. Şir kəlməsi, çünki şir həm meşədəki şirə deyilir, çünki Mövlana da bu kəlmədən istifadə edib öz ibarəsində. Şir kəlməsi o heyvana da, müəyyən bir heyvana da deyilir, yırtıcı heyvana da deyilir, meşədə olan yırtıcı heyvana deyilir. Şir bəzən fars dilində, süddə də şir deyilir və süd ağ rəngdə maye, içilən mayeyə də süd deyilir və şir bəzən o suyun belə deyək, dəsgahına, o krantına da necə deyərlər, şir deyilir. Ona görə bunlar dillər oxunuş və görünüşdə eynidir. Bu fars dilində məsələn belədir. Və yaxud da ərəb dilində həddindən artıq məsələn eyn kəlməsini misal çəkirlər və s. Axır. Məsələn, bu bəlli oldu. Bunun müştərək ləfzi deyilir. Və bir də bir mənalı müştərəki mənəvi. Müştərəki mənəvi, yəni mənası bir mənadır. Bir mənadır, amma bir məna olmasına baxmayaraq müxtəlif və fərqli misdaqları var. İndi o terminlərin əhəmiyyəti artıq üzə çıxır. Misdaq. Misdaq bizim birinci, yəni məsələlər haqqında birinci dərsimiz, yəni İki dərs bundan öncə biz məfhum və misdaq haqqında danışmışdıq. İndi bəlli olur əhəmiyyəti. Yəni, məna birdir, amma misdaqlar fərqlidir. Yəni, nümunələr, müxtəlif nümunələr. Misal, insan məna olaraq, bir məna, insan bir dənə mənası var da, məsələn, indi məntiqdə deyilər, natiq heyvan məsələn. İnsan, yəni, düşünən bir varlıq. Düşünən varlıq, bir dənə mənası var bunun. Düşünən varlıq bir mənalıdır. Amma bunun müxtəlif nümunələri var. Saysız hesabsız nümunələri var. Misdaqları fərqli, müxtəlifdir. Ha? Əli, Həsən, Hüseyn, nə bilim.
Aleksandr vəsəl və ilaxır. İndi hər bir ad, yəni deyə bilərik də, Rüqəyyə, Zeynəb, Fatimə. Məsələn, mən misallar çəkirəm ki, yəni məhdud deyil də. Yəni demək istəyirəm ki, bunlar hardasa mənası, bunların bu nümunələri toplayan amil nədir? İnsandır da. İnsan yəni bir mənadan ibarətdir. Yəni düşünən varlıq, amma nümunələri fərqlidir. Çoxlu misallardan, heyvan kəlməsi də elədir, bitki kəlməsi də belədir, cansız kəlməsi də belədir, canlı kəlməsi də belədir, kəmiyyət, keyfiyyət, bunlar hamısı necə deyərlər, bir mənalıdır, amma müxtəlif, yəni homonim deyil də, hər halda müxtəlif mənalar var. Bunu mən nə ilə əlaqələndirirəm? Baxın, bu müştərək, buna deyilə müştərək mənəvi, ərəblər müştərək, kül mənəvi. Mənada, baxın, bir görünüş və oxunuşda eyni olanlar, onlar homonimdir. Bir də mənada eyni olanlar bir mənalı. Bir mənalı. İndi bu bir termindir, əsaslı termindir. Və bu termin harada yerləşir? Bu termin məntiqdə küllinin qismində yerləşir. Ha, məntiqdə küllinin qismində, məntiq elmində biz böldükdə, deyirik bizim ya küllidir kəlmələr, ya küllidir, ya cüzidir. Bu da yenə də getdi terminləri külli və cüzini izah etdik. Abstrakt və konkret kəlmələrlə izah etdik. Müfəssəl, geniş bəhs etdik. Ki, xahiş edirəm deyib, mən təkrar etmirəm ki, müraciət olunsun da. Çünki təkrar olunsa yorucu olar. Amma bu terminlərin əhəmiyyəti bundan ibarət. Ya da elə işarə ilə referens veririk, məlumdur yəni. Külli və cüzi. Biz o külli və cüzi ki bəhs etdik, küllini biz bölürük müxtəlif qisimlərə. Biz deyirik ki, ən əvvəl, ümumiyyətlə biz kəlməni, yəni məntiqə gedəndə, deyirik, ümumiyyətlə hər hansısa bir kəlmə, mənalı təbii kəlmə, mənalı hər hansısa bir kəlmə ki, mənası da olsun da, mənalı bir kəlmə, bölünür ya tək mənalılara ya çox mənalılara. Aysa, tək mənalılar ya cüzidir ya küllidir. Çox mənalılar da müxtəlif. O çox mənalıların bir nümunəsi həmən homonimlərdir. Homonimlərdir. Bu aydın məsələ. Homonimlər çox mənalı da yerləşir. Tək mənalılar ya cüzidir ya küllidir. Həmən külli bir müştərək mənəvidir. İstəyirəm o məntiqdə olan yerində sizə göstərim ki, önəmli məsələdir. Bəs o tək mənalılar həmin müştərək mənəvidir. Sonra müştərək mənəvi, bəs müştərək mənəvi və ləfsi bizə bəlli oldu. Məna olaraq məlum oldu bizə. Görünüşü və müştərək ləfsi, yəni oxunuşu və görünüşü eyni olub mənaları fərqli olan kəlməyə deyilir və bir mənalı olub, nümunələri çoxlu olan kəlməyə də müştərək mənəvi deyilir, bir mənalı. Amma bunu bir-birindən ayıran əsas meyarlar, yəni daha necə bilərəm ki, müştərək, indi biz, bəzi kəlmələr dilə aiddir. Məsələn, şir kəlməsini misal çəkirsən, bu fars dilinə aiddir. Eyn kəlməsini misal çəkirsən, bu ərəb dilinə aiddir. Bağ kəlməsini misal çəkirsən, bu Azərbaycan dilinə aiddir. Axı biz təbii ki, hər hansısa bir dilə məntiq və ümumiyyətlə fəlsəfə bütün dillərə aid olan bir anlayış. Bunu biz dillə məhdudlandıra bilmərik. Ona görə meyarı, yəni bunun ümumiyyətlə meyarı başqa bir dillərdə mən gördükdə bunun meyarı nədən ibarətdir? Baxın, bunun meyarı bundan ibarətdir ki, ümumiyyətlə homonimlər ancaq filologiyaya aiddir. Yəni leksik sahəyə aiddir. Tamamilə dictionary, ingilis dictionary, lüğət kitabına aid. Lüğət kitabında olanlar demək olar ki, müştərək ləfzi, yəni homonimlərdir. Yəni hər bir bir kəlmə eyni olsa da, amma müxtəlif mənalar üçün fərqli şəkildə nə olur? Fərqli şəkildə bir növ uyğunlaşma baş verib. Fərqli şəkildə deyilib yəni. Amma müştərək mənəvi belə deyil, bir dəfə olaraq, bir dəfə deyilir, müxtəlif bir mənadan ibarətdir, müxtəlif təbii ki, nümunələrə eyni şəkildə tətbiq olunur. İndi bu işim yoxdur, əsas sözüm bundan ibarətdir. Baxın, əgər hər hansısa bir şeyin
saysız hesapsız nümunəsi olsa, ona müştəriki mənəvi, ona bir mənalı kəlmə deyilik. O elə müştəriki mənəvi mən çox-çox üzrlü sayı terminlən terminə keçirəm. Yəni, mən müştəriki mənəvi və müştərik kulli mənəvi, mənəvi müştərik və ləfzi müştərik üzərində dayanıram ki, çünki bu İslam fəlsəfəsində belə deyirəm, termin olaraq oturuşmuş kəlmə olduğuna görə mən belə deyək, necə ki deyərsən, ola bilsin deyilsin, yəni etiraz oluna bilər ki, bir fars kəlməsi, ərəb kəlməsinə ehtiyacımız yoxdur. Təbii ki, mən istəmirəm. Çünki amma termin qorunsun deyənə mən bəzə məcburiyyət çəkildə və yaxud da yoxsa israrım yoxdur kəlmənin üzərində. Necə ki, biz bəzi bir çox fəlsəfi terminləri ingilis dilindən, hətta Azərbaycan dili, Azərbaycan fəlsəfi ədəbiyyatında biz kəlmələrimiz təbii ingilis dilindən götürülür. Belə abstrakt, konkret, bunlar hamısı ingilis dilindən götürülür. Və dialektika məsələn, ideologiya, nə bilim, epistemologiya, bunlar hamısı ingilis dilində, bu demək deyil ki, indi ingilis dilini məsələn, rəvacı mənasına, fars dilinin rəvacı mənasına, ərəb dilinin rəvacı mənasına terminlər, bu terminləri deyənə hər halda bu tanışlıq lazımdır ki, müəyyən kitablarda, fəlsəfə ədəbiyyatda və yaxud məntiqə ədəbiyyatda, müəyyən bir elmi ədəbiyyatda biz bu kəlmələri görəndə dili də bilməsək, amma bu kəlmə bizim təbii ki, mənanı bizdə yaratsın ki, hə, bu kəlmə. Yoxsa mən omonim və yaxud tək mənalı dedikdə bir yerdə siz müştərikül ləfzi, müştərikül mənəvi ki, məşhur termindir. Gördükdə yəni çaşqınlıq yarana bilər ki, yaxşı bu müştərik. Amma həmin omonim və tək mənalılıqdır. Ona görə mən müştərik mənəvi və ləfzi üzərində dayanıram. Və bütün terminlərdə, çünki İslam fəlsəfəsində hər halda biz qərb, İslam fəlsəfəsi danışırıqsa təbii ki, bu terminlər oturuşmuş terminlərdir, qəbullanmış terminlərdir. Bəs deməli müştərik ləfzi və müştərik mənəvi bir meyarı bundan, yəni seçim necə bunları biz seçə bilərik? Seçim meyarı bundan ibarətdir ki, əgər hər hansı bir kəlmənin saysız hesabsız nümunəsi varsa, o müştərik mənəvidir. Əgər məhdud nümunəsi varsa, müştərik ləfzidir. Çünki omonimlərin nümunə, omonimlərin mənaları məhdud olur, məhdud mənadan ibarətdir. Lüğətdə mən lüğəti açanda da ən uzağı bir kəlmənin 70 dənə mənası ola bilərdi, bir kəlmənin olsun 100 dənə mənası. Ondan artıq, yəni məhdud mənaya malikdirsə, hər hansı bir kəlmə məhdud mənaya malikdirsə, o omonimdir. Əgər saysız-hesabsız misdaq və nümunəyə sahibdirsə, o müştərik mənəvidir, insan kimi insan, saysız-hesabsız keçmişdə, indiki də, gələcəkdə, saysız-hesabsız nümunəsi var. Bu müştərik mənəvidir. Və həmçinin, əgər hər hansısa bir kəlməni, mənalarına görə şah, belə deyək, qərinə ilə və müəyyən bir təyin edici kəlmələrlə bəlliləşdirdiksə o omonimdir, müştərik ləfzidir. Amma yox, təyin edici kəlmələrlə bir mənanı digər mənadan fərqləndirir, ərəblər qərinə deyirlər, bir mənanı digər mənadan fərqləndirmiriksə o tək mənalıdır, müştərik mənəvidir. Mən məsələn, misal olaraq elə bu mən bağ, məsələn, Azərbaycan dilində mən bağ misalını çəkdim. Bağ deyəndə, mən bağ dedikdə, deyirəm ki, yaşadığım bağ həyəti, baxın, yəni bu bağ, ümumiyyətlə, mənası bəlli olsun deyə bağı mütləq şəkildə işlədə bilmirəm. Ki, məlum olmur ki, mən hansı, mən deyirəm, bağ, o nə deyənlər, nə deməkdir ki? Deyirəm, yaşadığım bağ həyəti, sən bilirsən ki, müəyyən bir o yer və məkana işarə edirəm. Və yaxud da mən bağ deyəndə, yəni, deyirəm ki, yəni, müəyyən bu hər hansı bir əşyanı bağlayan o alət və yaxud ayaqqabımın bağı, məsələn, bununla da bəlli edirəm ki, məsələn, ayaqqabımın bağı və yaxud da ki, hər hansı bir köynəyimin bağı və s. və ilax. Və yaxud bu kitabın bağı da indi məsələn də misallardır da. Ona görə bunu da bəlli edirəm. Yəni omonimlərdə bəlli, mənanı bəlliləndirən qeydə möhtacıq. Amma tək mənalılarda mənanı bəlliləndirən qeydə möhtac deyilik. Mən deyəndə ki, insan... Mən deyəndə ki, əlik deyəm insandır. Demirsən ki, insandır ki, bir də qeyd artırmırsan bağ kimi, deyəm insandır, hamıya da bəllidir. Həsən o da insandır.
Hüseyin o da insandı. Aynen da yani bunlar müəyyən bir qeydə ehtiyac yoxdur. Hər halda qısa və konkret. Bəs deməli mənəvi müştərək mənəvidə bizim qeydə ehtiyacımız yoxdur. Müştərək ləfzində qeydə ehtiyac, hər hansısa bir mənanı üzə çıxartmaq, bəlli etmək üçün qeydə ehtiyacımız vardı ki, o məlum olur ki, müştərək ləfzidir. Bu da bir fərqləndirici xasiyyətdir və bir yerdə də bəzən qeyd olunur ki, maraqlı bir nümunədir ki, yəni homonimlərin həmişə homonimlərin ümumiyyətlə cəm forması fərqli olur. Cəm forması fərqli olur. Ola bilsin, əlbəttə bu dilə aid də olsun. Cəm forması. Məsələn, ərəb dilində əmr kəlməsi, əmr bir hökm etmə anlayışı, əmr vermək də, fərman, əmr vermək hökm mənasındadır. Əmr, bir də əmr şey mənasında, obyekt mənasında. İndi bu əmr ümumiyyətlə hökm mənasında bir mənalıdır, sadəcə nümunələri fərqlidir, yoxsa homonimdir, iki məna, yəni sadəcə oxunuşu eynidir və mənaları fərq eləyir. Bunu bilmək üçün, məsələn, dillə baxdığına görə cəm forması əgər fərqlidirsə, deməli homonimdir. Baxırıq, bəli, cəm forması əmr, yəni hökm mənasında olan əmrin cəm forması əvamirdir ərəblərdə. Amma obyekt mənasında olan əmr kəlməsinin cəmi umurdur, obyektlər, şeylər. Məlum olur ki, bu homonimdir, yəni müştərək mənəvi deyil, müştərək ləfzidir. Bu var. İndi bu gəlir dillərə baxa görə, dillərdə də məsələn, bilmirəm, bağ kəlməsinə baxmaq, bağ məsələn, bağlar məsələn və yaxud bu deyəsən dildən dilə fərq eləyir. Məsələn, bağlar elə eyni cəm formasındadır. Bu dildən dilə fərq eləyir. Amma o birisi meyarlar, demək olar, bütün yerdə keçərlidir. Ola bilsin, hər hansısa bir dildə bu meyar keçərli olsun, bir meyar keçərli olmasın. Hər halda, bunlar əlbəttə, necə deyərlər, göstərici meyardır, yəni xətt keçdi ki, müəyyən meyara görə müştərək mənəvi. Amma əsl məna bəllidir, indi mən qayıdıram. Əsl məna bəllidir, müştərək mənəvi və ləfzi dedikdə, yəni tək mənalı və çoxlu mistaqa sahib olan kəlmə, müştərək ləfzi, bir oxunuşu və görünüşü eyni olub çox mənalı olan kəlməyə müştərək ləfzi deyilir. Müştərək mənəvi, bəs külli nədir o bölümdə? Hər hansısa bir kəlmə ya tək mənalı ya çox mənalı. Çox mənalı homonim. Tək mənalı ya cüzi olur ya külli olur. Külli deməli müştərək mənəvidir. Və müştərək külli özü iki cürdür. Yəni müştərək mənəvi, külli iki cürdür. Bu yeni termindir ya, yeni termindir. Yəni, külli müştərək mənəvidir və iki cürdür, mistaqı çox olanlar iki cürdür. Ya mütəvatidir və ya müşəkkikdir. Ola bilsin, axı bunları bizə niyə deyirsən? Bunlar, təbii ki, tamamilə ona görə fəlsəfə termindir, terminlər üzərindir. Bəhs edəcək, hamını, bunlara da ehtiyacımız var. Ehtiyacımız var, müşəkkik və mütəvati. Amma müşəkkik nə? Müşəkkik yəni dərəcəli mənaya sahib olan kəlməyə, dərəcəli mənaya, dalğavari mənaya. Yəni kamillik prosesinə, şamil olan kamillik prosesinə sahib olan kəlməyə müşəkkik deyilir. Çox elə bilmirəm, sadə formada deyir, amma kamillik prosesinə sahib olan və yaxud tənəzzül prosesinə, tərəqqi prosesinə, tənəzzül prosesinə, kamillik prosesinə, nöqsan prosesinə şamil olan, sahib olan mənaya müşəkkik deyilir. Amma yox, yox, yeknəsəq formada mistaqara şamil olan, tətbiq olunan mənaya mütəvati deyilir. Mütəvati, mütəvati yəni uyğun. Amma məna bütün mistaqlara eyni şəkildə sidq edir, eyni şəkildə tətbiq olunur. Dərəcəli deyil. Amma yox, dərəcəli şəkildə tətbiq olunsa müşəkkik. Misal. İnsan da qara. İnsan. İnsan Əliyə də eyni dərəcədə tətbiq olunur, Həsənə də eyni dərəcədə tətbiq olunur, Zeynəbə də eyni dərəcədə tətbiq olunur. Nə bilim, hər bir kəlməyə, yəni hər bir fərdə, belə deyək də, hər bir fərdə eyni dərəcədə tətbiq olunur. O deməkdir, bunun məsələn, bunlar hamı insandır da, insan biri aşağı, biri yuxarı, bu dalğavari deyil ki, dalğavari deyil.
Yəni eyni dərəcədə tətbiq olunur. Əli ilə əliyə tətbiq olunan insan həmən Həsənə tətbiq olunan insandır. Buna mütəvatir deyilir. Amma deyəndə ki, məsələn, Əli alimdir, Həsənin elmi Əlinin elminə nisbətdə azdır. Aha, fikir ver, elm dərəcəlidir. Yəni, burada belə deyil ki, Əli alimdir, Həsən cahildir. Yox, Əli, Həsən, Hüseyin hamı alim ola bilər. Amma elm bu fərdlərə dərəcəli formada tətbiq olunur. Biri çox alimdir, biri az alimdir, biri az alimdir. Mənada, yəni kamillik prosesi və yaxud tənəzzül prosesi, tərəqqi, tənəzzül, kamillik nöqsan prosesi. Əgər hər hansı bir kəlmənin mənasında dalğalıq varsa, kamillik prosesi varsa və yaxud tərəqqi prosesi varsa, yəni bir, belə deyək, sıfır və yüzdən ibarət deyil də, sıfır və yüzdən ibarət deyil. Yəni, sıfır və yüz arasında olan, belə deyək, o prosesə də şamildir. Azalıb çoxalma imkanına sahibdir. Əgər azalıb çoxalma imkanına sahibdirsə, ona müşəkkik deyil. Müşəkkik yəni dalğavari, yəni dərəcəli. Amma mütəvatib elə deyil. Mən deyəndə, ya bu insan deyə insan deyil də. Bu, əgər şüurludursa insandır, şüurlu deyilsə insan deyil, qutardiyyətdir. Də bu, məsələn, insanı bir az insandır, bir az çox insandır, belə şey yoxdur ki. Düzdür, heyvandır. Ya heyvandır, ya heyvan deyil. Ya bir az heyvandır, bu belə şey yoxdur ki. Bu ya canlıdır, ya cansızdır. Ya bir az canlıdır, bir az cansızdır. Böyle. Ya canlıdır, ya cansızdır da. Sadəcə, bir və yüzdür, ya bir deyə yüzdür, ya sıfır deyə yüz və yaxud. Amma digər tərəfdən. Baxın, bunlar dilə müşəkkiklə mütəvatı bəlli oldu. Ərəblər müşəkkik mütəvatı deyil. Mən haradasa dedim mənada, yəni belə kamillik prosesi və yaxud nöqsan, tərəqqi və yaxud tənəzzül prosesinə sahib olan məna. Yəni, dərəcələnən mənaya müşəkkik deyilir. Yeknəsəq və eyni şəkildə fərdlərə tətbiq olunan mənaya mütəvati deyilir. Bu da məntiqdə təbii ki, hallanır. Axı, bunlar bizim nəyimizə lazımdır? Gedək görək nəyimizə lazımdır? Danışaq görək nəyimizə lazımdır? Bu çox-çox önəmli məsələdir. Harada? Harada? Bunları bildikdən sonra terminlər. Bildik, termin nədən ibarət oldu? Müştəriki mənəvi, müştəriki ləfzi, müştəriki mənəvi, müşəkkik, mütəvati, amma vücud kəlməsi, mövcud kəlməsi bunların hansı biridir? Hansı biridir? Çox-çox böyük bir məsələlər biz İndi danışmaq istəyirik, bilmirəm. Vaxt bizə icazə verir, bəli. Vaxt icazə verir biraz bizə. Vaxtımız var, biraz danışaq. Heç olmasa giriş edək, sonra lazım olarsa başqa bir vaxtı davam edərik. Fəlsəfədə bir məsələ var. Bu məsələ bundan ibarət. Ümumiyyətlə, vücud. Müştəriki mənəvidir yoxsa müştəriki ləfzidir? Elə bilirəm, daha biz kifayət qədər müştəriki mənəvi və ləfzi haqqında danışmışıq. Misallar da çəkdik. Vücud da bir kəlmədir də. Vücud müştəriki ləfzidir, yoxsa müştəriki mənəvidir. Vücud omonim qismindədir, tək mənalı qismindədir. Vücud tək mənalıdır, yoxsa omonimdir. Bu test üsullarında lazım olan məsələlərdəndir. Tək mənalıdır, yoxsa omonimdir, çox mənalıdır. Bax, bu ümumiyyətlə fəlsəfədə bu bəhs, əsaslı bəhslərdən olmayıb. Çünki bir fikir yaranıb fəlsəfədə, ona görə o fikrə cavab olaraq bu mövzu da meydana gəlib. O da bundan ibarət olub ki, hesab eləyiblər ki, vücud müştəriki ləfzidir, omonimdir. Vücud kəlməsi omonimdir. Belə hesab eləyiblər. O cümlədən kəlamçılar. Və kəlamçıların belə deyək, əsas nümayəndəliyini öhdəsinə götürən qrup fikir Əşəri təfəkkürü. Əşərilər hesab edirlər vücud müştəriki ləfzidir. Vücud omonimdir.
Yəni hər bir fərdə tətbiq olunan vücud digər fərdə tətbiq olunan vücudun mənasından fərqlidir ümumiyyətlə. Çoxdur. Yəni milyonlar və milyardlar fərd varsa, milyonlar və milyardlar məna çox mənalıdır, omonimdir yəni. Yəni Həsəndə olan vücud, mən deyirəm Həsən var. Vücud və yaxud var da, var. Var kəlməsi. Həsənin varlığı Hüseynin varlığının mənasından fərqlənir. Hüseynin varlıq mənası fərq eləyir Həsənin varlığı mənasına nisbətdə. Çox. Bəziləri də biraz fərqli yanaşıblar deyəcəm. Axı bunu nəyə görə? Bu axı, nə deyə bu? Nəyi düzəldir? Nə demək istəyirsən? Bu harda gəldin, hardan hara gəlib çıxmısan? Yaxşı bildik. Müşərikə mənəvi ilə fəlsəfədə bizim üçün yer tapdın. Müşərikə mənəvi ilə ləfsinin yerini tapsın. Yaxşı indi bu məsələ nə dərdimizə deyir? Bəli. Nə dərdimizə deyir? Əşərilər kəlamçıdırlar. Kəlamçı nəyi öhdəsinə gətirir? Kəlamçının vəzifəsi nədən ibarətdir? Kəlamçı hansı məsələnin, hansı problemin həlli üçün çalışır? Bilirsiniz ki, dini məsələlər, əqidəvi məsələlər. Kəlamçı əqidəvi məsələlərin himayəçisidir. Öhdəliyinə gətirir bütün əqidəvi məsələlər, əqidəvi məsələlər mütləq və mütləq, əgər hər hansısa bir fəlsəfidirsə, fəlsəfi yöndən bu bəhs olunmalıdır və araşdırılmalıdır. Əşəri təfəkkürünə görə vücud omonimdir. Müştərik ləfzidir. Xüsusən Əbülhəsən Əşəri. Əbülhəsən Əşəri, Əşəri məktəb və Əşəri fikir sisteminin əsas banisidir, əsas şəxsiyyətidir. Hardasa Hicri qəmərinin 4-cü əsrində bu fikir yaranıb, özü də 260-da dünyaya gəlib, 324-də dünyasını dəyişib, Əbülhəsən Əşəri, yəni İslam dünyasında böyük təbii fikir sahibidir. Ən əvvəl rasionalist olub, mötəzilə olub, sonradan 40 yaşında mötəzilikdən dönür və Əşəri məktəbini yaradır və Əşəri təfəkkürünə görə, bunlar kəlamçılar, özlərində kəlamçı əhli sünnə bəzən hətta adı bəzən deyilir Əşəridən, yəni Əşəri məktəbindən qalır və mötəziləri filosof kimi qələmə verirlər, əhli sünnədən kənar yəni hesab edirlər və özləri mütəkəlim kəlamçı kimi qələmə verirlər. Və təbii ki, davamçılar da sonradan tarixdə, məsələn, Fəxr Razi, Əbu Hamid Qazali və digərləri, yəni şərhçiləri, Əbülhəsən Əşərinin şərhçiləri tarixdə məşhurdur. Cüveyni və İmamül Hərəmin, Cüveyni, yəni bunlar təbii ki, şərhçilər qismində hallanır. Sözüm yox, məktəbin özü ilə işim yoxdur. Yəni bu məktəbə görə hesab edirlər ki, vücud omonimdir, müştərək ləfzidir. Yaxşı, indi bunun omonim olub və yaxud tək mənalı olması hansı məsələni həll edir ki, bunlar bu qədər israrlıdırlar. Baxın, ümumiyyətlə, kəlamçılar əqidələrin himayəsi qəsdi ilə hərəkət edirlər. Mütləq öyrə. Yəni, baxırlar, dinə əqidələr, məsələn, ən əsas dinə əqidələrin əsas başında dayanan təfəkkür, fikir Allahdır, Allahın varlığıdır. Allahın varlığı və digər məxluqların varlıqları. Hesab edirlər ki, Allahın varlığı, yəni Allaha deyilən varlıq, digər məxluqlara deyilən varlığın mənası ilə mənaca fərq edir. Allaha isnad verilən varlıqla digər məxluqlara isnad verilən varlıq mənaca fərq edir. Axı mənaca, yəni düzdə oxunuşda, görünüşdə və oxunuşda eyni olsa da vücud, Allahu məvcudun, əl-məxluqu məvcudun, əs-səma'u məvcudun, nə bu ərəblər onların öz diliyindən desə yəni. Və yaxud bizdə də elə belə ki, Allah var, yer var, göy var, qarışqa var, insan var, canlı var, cansız var. Bunlar oxunuş və görünüşdə eyni olsa da çox da qəşəng də səslənir, baxın, qəşəng də səslənir. Oxunuşda və görünüşdə eyni olsa da, amma mənada bunlar fərq edir, yəni Allahın varlığı tamamilə mənaca fərq edir yerin və göyün var olmasına nisbətdə. Əgər mənaca fərq edirsə, deməli omonimdir. Onun belə bir təfəkkür yaranır, belə bir fikir yaranır və
Həmçinin sonra digər bir şəxsiyyət, Qazi Səid Qummi, məşhur şəxsiyyətdən Səfəvi dövrünün, Səfəvi şahlıq dövrünün ən ali böyük şəxsiyyətlərindən, böyük ariflərindən, böyük filosoflarından, böyük əsas kəlamçılarındandır ki, haradasa 1049-da dünyaya gəlib, 1103-də dünyasını dəyişib. İcri qəməri ilə əlbəttə, icri qəməri ilə və dəfin yeri də Qumdadır, məşhur yer var, orada Şeyxan deyilən bir yer var, onun kənarında Əli İbn Babıbeyin qəbrinin yanında dəfin yeri. Yəni Qumda gedib gələnlər və bəzən ola bilsin. Yəni böyük şəxsiyyəti bəzən ziyarət olunur və bəzən bilmirlər ya bilənlər ziyarət edirlər və s. İndi sözüm onda deyil. İstəyirəm bilərəkdən də bəzi məsələləri söhbətimin haşiyəsində işarə edirəm ki, şəxsiyyəti bəlli olsun və ümumiyyətlə tarixi bəlli olsun. Müxtəlif fənlərdə də demişəm, bu tarixi ümumiyyətlə yanaşma həddindən artıq önəmlidir ki, tarixi yanaşma bir çox məsələlərin həllində köməkçidir. Ona görə mən bəzən işarə edirəm ki, qısa da məlumatımız olsun və yaxud özünüz ardıcan gedib, yəni tarixi yerini, yurdunu bəlli etmək önəmlidir fikirlərin yaranmasında, fikirlərin gedişatı. Neysə, Qazi Səid Qummiyə görə vücud kəlməsi Allahda digər Allahdan başqa varlıqlara isnad verilən vücuda nisbətdə mənaca fərqlidir. Yəni Allaha isnad verilən vücud Allahdan başqa digərlərinə isnad verilən vücudun mənasına nisbətdə fərqlidir. Amma digər Allahdan digərlərinə nisbət verilən, isnad verilən vücudun mənası tək mənalıdır. Çox maraqlı bir fərq qoyub. Yəni Allahdan başqa olan vücudda, Allahdan başqa olan varlıqların mənası, varlıq mənası eynidir. Müşərik mənəvidir, tək mənalıdır. Amma Allahın vücudu ortaya gəldikdə, Allahın vücudu ilə digərlərinin vücudunun arasındakı nisbət omonimdir. Qəribə bir yanaşmadır. Baxın, bu təfəkkürün əsas səbəbi nədən ibarətdir? Və bu təfəkkür səbəb olub ki, filosoflar meydana gəlir. Filosoflar alimlər, kəlamçılar, ariflər, doğrudur. Yəni vücud kəlməsi omonim və yaxud tək mənalı olmasaq da bəhs edə bilərik. Amma vücud kəlməsi müşərik mənəvidir. Vücud kəlməsi tək mənalıdır. Vücud yəni var. Var. Yəni bu ki fərqli mənadır. Ola bilsin sual yaransın. Nəyə görə bu da dəlil nədən? Dəlil haqqında danışacaq. Amma vücudun mənası tək mənalı var. Qutardı getdi. Vücud bağ kimi deyil, vücud fars dilində şir kimi deyil, ərəb dilində əyin kimi, Azərbaycan dilində bağ kimi deyil ki, vücud yəni var. Allah var, insan var, canlı var, cansız var, yer var, göy var, vücud var. Bir dənə mənası var da bunun. Müşərik mənası. Yəni fəlsəfədə vücudun tək mənalı olub, omonim olma məsələsinin hallanması müxalif təfəkkürdən yaranır, müxalif təfəkkürün meydan oxumasından yaranır. Yoxsa fəlsəfənin əsas məsələsi deyil. Çünki vücud haqqında qeyri-adi yəni fikirdən kəlamçıların və irfan bəzən məsləkli insanların vücud haqqında omonim, belə deyək, omonim iddiası ortaya gəlib deyə və bu iddia heç bir vəchlə, heç bir dəlil və sübutla sübutlanmadığı da və qəbul olunmadığı da nəticədə filosoflar məcbur olub məsələni fəlsəfəyə çəksinlər ki, həm onlara tənqid, həm omonim olmasına tənqid və həm bu fikrin ümumiyyətlə həqiqi formasını ortaya çıxarsınlar. Yəni, kəlamçılara cavab olaraq, kəlamçılara cavab olaraq bu məsələ fəlsəfi məsələyə çevrilib. Ki deyiblər, xeyr, vücud müştərək mənəvidir, vücud tək mənalıdır. Amma ümumiyyətlə, kəlamçıları bu iddiaya məcbuvadar edən səbəb nədən ibarətdir? Allah məsələsi. Çox maraqlıdır. Yəni, hesab ediblər ki, əgər vücud tək mənalı olsa, onda Allahla başqa varlıqların varlığı bərabər şəkildə qəbul olunmalıdır. Baxın, görün, hindi məlum oldu ki, nə qədər əhəmiyyəti var, terminlər süzülüb ağrıdan baş çıxarır.
hardan baş çıxar? Yəni hesab ediblər, qısa hesab ediblər. Əgər biz vücudu tək mənalı bilsək, omonim bilməsək, onda biz müşrik olacağıq, məsələn, kafir olacağıq və s. Bu kəlamçılardan gələn məsələdir yəni. Yəni, çünki, bayaq dediyim kimi, çünki kəlamçılar əqidəvi məsələlərin himayəsi vəzifəsini öhdəliyinə götürüblər deyənə və bu vəzifəni düzgün və doğru şəkildə yerinə yetirsinlər deyə fəlsəfi qalıbda, fəlsəfi libasa geyindirdikdə nəticə alıblar ki, biz fəlsəfi nöqtəyi nəzərdən mütləq vücudu omonim bilməliyik ki, Allahın dərəcəsi qorunsun. Allahın dərəcəsi qorunsun. Çünki əgər müşrikə mənəvi tək mənalı bilsək, onda Allahın varlığı ilə insanın varlığının fərqi olmayacaq. Yəni hesab ediblər ki, tək mənalılıq Allahın varlığı ilə digər yaranışın varlığını bərabər edir. Və omonimdir ki, Allahın varlığı ilə digər varlıqları fərqləndirir. Bu hesaba görə çox da qəşəngdir. Baxın, bura qədər elə bilirəm. Yaxşı da gəlir, elə bilirəm, dalını danışmasaq elə ispatlamış oluruq, yəni vücud kəlməsinin omonim olmasını. Yəni hesab ediblər ki, çünki Allahın varlığı mütləq varlığıdır, bütün varlıqların üstündədir, bütün varlıqlardan yüksəkdədir, ona görə vücud kəlməsi omonim. Yəni bir növ fəlsəfi bəhsi əqidəvi məsələyə görə qəbullanıblar. Nəinki əqlani məsələni əqidəyə görə istiqamətləndirirlər. Amma ağıl həqiqətən bunu necə qəbul edir də ona diqqət olunmur ki, xeyr, ağıl bunları bərabər bilir. Bunlar vücud bərabər, yəni vücud kəlməsi vücud kəlməsini omonim bir tək mənalı bilir. Yaxşı, onda bəs tək mənalı o problemi biz necə həll edək? Doğrudan var da o problemdə. Və bəy, pis deyirlər bəyə, Əşər bəyə pis deyir. Və o tərəfdən Qazi Səid Qummi, Qazi Səid Qummi də qaysa əhl-i sünnədən deyil, yəni məzhəb etibarıyla əhl-i sünnədən dönüb şiə alimlərindən deyil. Öncəsi, yəni sonradan, üzr istəyirəm, yox, ümumiyyətlə əhl-i sünnə məzhəbində olmayan şəxsiyyəti İmamiyyə məktəbinin ariflərindəndir, böyük şəxsiyyətlərindəndir. Mən dönüb başqa bir dəvani şəxsiyyəti ilə bir neçə saniyədə qarışdırdım, amma yox, dəvani böyük şəxsiyyətlərdəndir. Odur, əhl-i sünnə fikrindən dönüb İmamiyyə fikrini qəbul edən. Amma Qazi Səid Qummi demək olar ki, İmamiyyə məktəbində böyüyüb, yaradıb, yaratmış şəxsiyyətlərdəndir və böyük şəxsiyyətlərdəndir. Bu da həmçinin yenə də belə deyək, bu müəmmada çıxış yeri tapmayıb. Yəni, Əşəri müəmmasında, Əşəri problemində qalıb və Əşəri problemindən çıxış yolu tapa bilməyib deyə Əşəri təfəkkürü ilə qismən razılaşıb. Qismən razılaşması budur. Deyir, yox, vücud kəlməsi Allahdan başqa varlıqlarda bir mənalıdır. Nəyə görə? Bütün varlıqlarda bir omonim bilək. Bir mənalıdır. Sadəcə çünki Allahın varlığı başqa varlıqlardan fərqləndirək deyənə və fərqlidir. Ona görə Allahın varlığı ilə başqa varlıqlar arasındakı olan varlığı biz omonim bilməliyik. O da o cümə hesab edəyib. Halbuki bu çətinliklərə ehtiyac yoxdur. Müştəki mənəvidir vücud kəlməsi. Filosoflar ona görə meydana gəlir bilər ki, nəyə görə bu qədər çətinliyə salırsınız? Müştəki mənəvi tək mənalıdır. Ay filosof, onda bəs Allah məsələsini nə edək? Cavab. Buradadır ki, mən elə bilirəm, bunu da deyim qoy, qalmasın ki, o fikirlər haradasa yerini tutsun. Cavab bundan ibarətdir. Məfhum, yəni kəlamçıların səhvi və həmçinin Qazi Səid Qumminin səhvi, biz demirik ki, Allahla başqa, filosoflar deyirlər, biz Allahla başqa varlıqları eyni hesab etmirik. Və bu cür şeylər deyə bəzən tarixdə filosoflara qarşı bir təfəkkür yaradıb ki, filosoflar Allaha qarşı, yox, əksinə filosoflar əqli məsələlərin əqli isbatı üçün çalışırlar. Yəni, hər hansısa bir şey, ağıl bunu qəbul edirsə, ağıl təsdiqləyirsə, bəli, nəinki dinə zidd, xeyr, dinə, ümumiyyətlə fəlsəfə, indi mən bəzən haşiyəyə məcburam, ümumiyyətlə fəlsəfə, belə deyək, fəlsəfə hər hansısa bir şeyin isbatı üçün deyil, fəlsəfə tamamilə məsələləri əqlanı olaraq isbatlamaqdır. Nə dinə ziddir, nə də tamamilə din, mövzusu dindən ibarətdir. Bunu biz söhbətlərimizdə dönə-dönə qeyd etmişik.
Ne mövzu dinden ibarətdir, ne de mövzu dinin əleyhinədir. Həm fəlsəfəni dində məhdudlandıranlar, həm fəlsəfəni dinə qarşı işlədənlər hər iki tərəf səhvdədir. Hər iki tərəf problemdir. Fəlsəfə ümumiyyətlə, fəlsəfə məsələlərə əqli və rasional pəncərədən, güzgüdən baxmaqdır. Və bu güzgüdən baxıldığıda həqiqət görünür. Həqiqət nədən ibarətdirsə, o görünür. İndi biz bu həqiqət, çünki bildiyimiz əqidə formasına uyğun gəlmir deyənə bu həqiqəti deyişək, bu da məqsədə uyğun deyil axı. Bu da məqsədə uyğun deyil. Gərək onda biz görək əqidədə hansı problemlə üzləşmişik. Baxın, bunlar hamısı çox ciddi məsələlərdir. Ona görə çünki vücud, biz bildiyimiz Allahın varlığı üstün varlığıdır. Vücuda əgər biz çox maraqlı bir sillogik proseslə gedirlər. Allahın varlığı hər kəsdən üstündür. Vücud əgər tək mənalı olsa Allahın varlığı ilə başqalarının varlığı fərqlənməyəcək. Deməli, vücud omonimdir. Bu səhv bir sillogik, silogistik belə deyir, hərəkətdir, prosesdir. Məntiqə görə, yəni səhv arqumentdir bu. Nəyə görə səhv arqumentdir? Arqumentin səhvliyi bundan ibarətdir ki, ümumiyyətlə, məfhumla misdaq arasında fərq qoya bilməyiblər bunlar. Yenə də termin. Məfhum misdaqı danışmışıq, izah vermirəm. Məfhumla misdaq. Hesab ediblər ki, məfhumda bərabər olanlar misdaqda da bərabər olmalıdırlar. Halbuki bu lüzum, bu nəticəni alma özü yanlış nəticədir. Ola bilsin, hər hansısa bir şey məfhumda bərabər olsun. Amma misdaqda ümumiyyətlə tək mənalılıq, çox mənalılıq nəyə aiddir? Məfhuma aiddir. Misdaqa aid deyil ki, halbuki Allahın bütün varlıqlardan üstün olması misdaqa aiddir. Reallığa aiddir. Biz hər hansısa bir şeyi müştərək mənəvi bilməyimiz onu xaric və reallıqda da bərabər bilmək mənasında deyil ki, hər hansısa bir şey müştərək mənəvi olsa, tək mənalı olsa, mənası odur ki, xaricdə də bunlar eynidir. Mən deyəndə ki, Həsənə tətbiq olunan insan, Əliyə tətbiq olunan insandır. Yəni, xaricdə Həsən Əli də Əli Həsəndir. O demək deyil ki, bu mənaca belədir, mənada o belədir, amma reallıqda Əli Həsəndən fərqlidir, Əli Həsənin ustadıdır, Əli Həsənin atasıdır və s. və ilaxır. Baxın, bunlar hesab ediblər, əgər biz vücudu bir mənalı bilsək, xaricdə, yəni məfhumda bir bilsək, məfhum və misdaq termin, əgər vücudu məfhumda bir bilsək, onda misdaqda da vücudun fərdləri eyni olmalıdır. Halbuki bu keçid problemli keçid kim deyir ki bu hardan isbatlanır məfhumda eyni olma misdaqda da eyniliklə nəticələnir. Ola bilsin məfhumda bir şey eyni olsun, misdaqda eyni olsun. Dəlil, sübut bəllidir, bədihidir. Baxın, bu da bədihi. Bunun isbata ehtiyacı yoxdur. Göz qabağındadır mənada eyni olanlar. Misal çəkdim. Mənada eyni olanlar bir, yəni müştərək mənəvi misdaqın sifəti deyil, məfhumun sifətidir. Mənanın sifətidir. Eyni mənalılar, eyni mənalılar. O demək deyil ki, bir mənalı müxtəlif misdaqları da eynidir. Misdaqlar da eynidir. Buna deyirlər nə? Buna deyirlər məfhum və misdaqın fərqsizlik sufistikası. Müqalitədir bu. Məfhumla misdaq arasında qarışdırıblar. Hesab ediblər, məfhumda eynilik, misdaqda eynilikdir. Halbuki belə deyil. Ola bilsin bir şey məfhumda eyni olsun, mənada eyni olsun, vücud kimi mənası. Allahın vücudunun mənası var. İnsanın vücudunun mənası ilə eynidir. İnsan da var, bu məna eynidir. Amma misdaqları Allah mütləqdir, sonsuzdur, əl çatmazdır, hər bir şeyin xaliqidir. Amma insan bəndədir, quldur, əbddir. O misdaqlar fərqlidir, amma hər ikisinə isnad verilən var kəlməsinin mənası eynidir. Bu təbii ki, dəlil nədən ibarət deyəcək ya, çox-çox üzüldü sanki, mərhələ-mərhələ gedək, qoy, həll olsun məsələ. Əvvələn bunu, ən əvvəl, gördünüz nə qədər əhəmiyyəti var, yəni o terminlər ki, deyirdi, ola bilsin, biraz əvvəldə yorucu olaydı, indi deyəsən, əgər də yorucu olubsa, diqqət olmuşsun, qayıdıb bir daha diqqət etməyinizi xahiş edirəm ki, bu bədihi nəzər, məfhum, misdaq, müştərək mənəvi, bir mənalı, omonim, çox mənalı, Azərbaycan ədəbiyyat dili oxumuruq ki, fəlsəfə oxuyuruq, amma gəlin görün hardan baş çıxartdı.
hardan baş çıxartdı? Yəni, bunlar demək ki, bu böyük bir məsələ imiş, elə dini məsələdə, elə əqidəvi məsələdə, ümumiyyətlə, həqiqətin araşdırılmasında ki, Əşəri kimi şəxsiyyət, Qasidi, Qumi kimi şəxsiyyət sadə bir diqqətsizlik, yəni məfhum və mistaq diqqətsizliyi səbəb olub ki, Qazi Səid Qumi və Əşəri hesab etsin ki, vücud omonimdir. Amma cavab, filosoflar deyirlər ki, məfhumun hökmü mistaqa aid deyil. Məfhumda bir mənalı ola bilər, amma mistaqda fərdlər bir-biri ilə yerlə göy arasında sonlu, məhdud və naməhdud qədər, qeyri-məhdud qədər fərq ola bilər Allah və insan kimi, yaratdıqları kimi. Onu görmüşlər ki, mənəvilik heç də Allahla yaratdıqları arasında bərabərlik yaratmır. Bərabərlik yaradır. Çünki Allahla insanlar arasında olan yəni, o qorxu sizdə yaranmasın, kəlamçı, o qorxu sizdə yaranmasın, irfan əhli ki, məsələn, birdən biz müştəriki mənəvi bilsək, bir mənalı bilsək birdən, yox, bu problem yaranmır Allahla bəndələr arasında, yaranışı arasında. Fərq, məhdud və naməhdud bir fasilədir. Amma onlara isnad verilən varlığın mənası, var kəlməsi bir mənalıdır. Elə bilirəm, bura qədər. Kifayət edər bundan artıq. Yormayayım sizi biraz üzərində. Əgər bəllidirsə nə yaxşı, yox, biraz üzərində düşünək, fikirləşək. İnşallah gələn söhbətlərimizdə bəhsimizi sonluqla, yəni bu mövzunun sonluğuyla, yəni dəlilləri, ki dəlil ümumiyyətlə nədən ibarətdir, bu mövzu, yəni kifayət elə bilirəm, ümumiyyətlə söhbətin özü kifayət qədər danışıldı ya, amma biraz da bir sonluq olaraq bu bəhsə sonluq verək və yeni bir, digər bir termin və həmçinin digər bir məsələlər haqqında danışarıq inşallah. Hamını Allaha tapşırıram və təşəkkürümü bildirəm, çox sağ olun və səlam.